gəl öz cəmiyyətimizdən götürək də. Yəni, təbii ki, avam cəmatı, sən ona başa sala bilməyəcəksən ki, hədis gəlib İmam Nəsainin filan kitabında, hədis mudracdır, mudracdır, bu nə danışır? Onun dili ilə onu belə başa sal. Deyilən, namaz qılırsan, misal üçün, əksəriyyəti qılmır. 20 nəfərdir qəbrin ətrafında yığılıb, Mollami bir də start verir, hamısı əlini qaldırır, Fatihə, başlayırlar oxumağa. Nə deyir? Deyir ki, birinci Allah həmd eləyir. Əlhamdülillahi Rabbil aləmin, həmd olsun aləmlər Rəbbi olan Allaha, Rəhmən və Rəhim, din günniyyəsi olan Allaha. Sonra deyir ki, İyyəkə nə'budu və iyyəkə nəstəin. Allahım, təkcə sənə ibadət eləyirəm. İbadət eləmirə namaz qılmır. Bir dənə yalan. Və iyyəkə nəstəin. Və təkcə səndən yardım diləyirəm, günü pirlərdə keçir. Bu insan namaz qılmır, deyir ki, İyyəkə nə'budu. Təkcə sənə ibadət eləyirəm. Yaxşı, sonra nə deyir? Deyir, ehtirə sıratəl müstəqim. Mənə doğru yola yönəlt. Güya ki, Allahdan doğru yol istəyir. Sən doğru yol istəyirsən Allahdan. Sən gündə dəvət eləm, deyirsən, namaz mənlik deyil. Hətta adam var ki, ölsəm də deyir, namaz qılmaram. Amma deyir, ehtirə sıratəl müstəqim. Ya Rabbi, mənə doğru yola yönəlt. Deməli, ehtirə sıratəl müstəqim deməyinə kimə dua elədi o? Meydə yoxsa özünə? Özünə dua elədi. Vəssalam. Və məsələn, deyir ki, oturub, bu misal betərdir, müsibətdir. Deyir, aşı süfrəyə gətirənlərin ənvatına bir salavat. Və fikir ver, müsibətə bax. Cəmaat deyir ki, Allahümmə salli alə Muhammed. Demədi ki, Allahümmə salli alə Əbəlfəz, Xəqani, Şirvani. Çünki sən deyəndə dedin ki, aşı gətirənlərin, salavat nədir? Dua. Aşı gətirən adı Xəqanidir. Sən isə Peyğəmbərə dua elədin. Molla deyir ki, aşı gətirənlərin ruhlarına deyir salavat. Yəni, salavat yəni dua eləyin. Nəysə əlini açıb dua eləsə ki, ya Rabbi, bunun ölənlərinə rəhmət elə, filan peşməkə, nəsə başa düşüldü. Bu deyir, Allahümmə salli alə Muhammed və alə əli Muhammed. Peyğəmbərə dua elədi ailəsinə. Aş gətirənlərlə əlaqəsi yoxdur bunun.